biz nə qədər oxusaq da və nə qədər yazsaq da çox vaxt nəyi bilmirik. Biz ümumiyyətlə həyatı bilmirik. Bilmirəm, Nəzakət xanım, oxumağın bəlası var, amma yazmağın var. Sembala mən bu qənaətdədir. Çox bəzən adam özünə nifrət edir. Gözəm qəlbinə bağlıyam sənə. Səmimiyyətdən düzlüyü doğur, səmimiyyətdən məhəbbət doğur, səmimiyyətdən, belə hər şey səmimiyyətdən doğur da. Heç vaxt siz utopiyaya qapılmayın ki, ideal bir cəmiyyət arzulamayın.